Salam, hörmətli kanal izləyicilərimiz. Bugün biz Xırdalan şəhərinin mərkəzində Heydər parkının qarşısında yeni tikili 16 mərtəbəli binanın 14-cü mərtəbəsində satışa çıxmış yeni bir mənzil təqdim edirik. Giriş hissəsini görürsünüz, dəhlizidir. Belə bir dəhlizi var. Dəhlizin sol tərəfində sanitar qovşağı ayrı-ayrılıqda yerləşir, təqdim edəcəm. Burada qonaq otağımız yerləşir. Döşəməsi parket, divarlar dekora boyləşlənib. Çox gözəl təmir olunub, su qazışıq daimidir, binada iki işləyə lift yer altı dayanacaq, uşaq meydançası, hər bir şey var. Məktəbə, bazara dayanacağa yaxındır. Burada bizim mətbəximiz yerləşir. Ümumi sahə 63 kvadratdır. Bina yeni binadır. Kombi xətləri çəkilib. Burada sanitar qovşaq ayrı-ayrılıqda yerləşir, ayaq yolusu və hamamı. Burada şkaf yığmaq üçün yer saxlanılıb, görürsünüz. Yataq otağımız, belə bir yataq otağımız var. Yataq otağından balkona çıxışımızdır. Kupçalı bir binadır. Qaz sağacı balkonda quraşdırılıb. Hazır təmirli iki otaqlı mənzil. Qiyməti 78 min manatdır. Nağdı pula satılı nisiyə kredit yolu ilə verilmir. Xırdalan şəhərinin tam mərkəzində Heydər parkının qarşısında yerləşir. Mənzil haqqında ətraflı məlumat üçün elanın altında telefon nömrələrimiz qeyd olunacaq. Zəng vurub dolğun məlumat ala bilərsiniz. Bu günə bu qədər. Sağ olun.